Ukrayna Prezidenti Volodymyr Zelenski Rusiya Federasiyasının dövlət başçısı Vladimir Putinlə görüşməyə ümid edir. Bu barədə Kiyev rəhbəri növbəti video müraciətində açıqlama verib. O bildirib ki, nümayəndə heyətlərinin əsas vəzifəsi liderlər arasında görüş təşkil etməkdir. O, həmçinin Rusiyanın Ukraynanın qərbində Polşa sərhədinə yaxın hərbi bazanın vurmasını pisləyib. Tək Lviv ərazisinə 30 raket atılıb. Rusiyanın Polşa sərhəddi yaxınlığındakı hərbi bazanı vurması nəticəsində isə 35 nəfər ölüb, 134-ü yaralanıb. Həmin bölgədə Rusiyanı təhdid edə biləcək heç nə baş verməyib. Bundan belə Kreml NATO sərhədlərinə cəmi 20 kilometr məsafədəki yeri hədəf alıb. Əgər hava məkanımızı bağlamasaz, Rusiya raketləri hər an sizin ərazinizə də düşə bilər. Amerikalı jurnalist Brent Renaud Kiyevdə öldürülüb. Həmkarı yaralanıb. Bu, Rus qoşunlarının qəsdən təşkil etdiyi hücum idi. Onlar nə etdiklərini bilirlər, amma deyəsən, qərbdə heç də hər kəs nə etdiyini bilmir. Nümayəndələrimiz gündəlik olaraq video konferans vasitəsilə danışıqlar aparırlar. Nümayəndə heyətimiz qarşısında aydın vəzifə var ki, prezidentlərin görüşünün təşkil üçün hər şeyi etsin.